Azərbaycan Dəmir Yolları gecəci sabahdan hərəkətini bərpə edəcəyi Bakı-Gəncə sürət qatarında gediş haqqını artırıb. Bu barədə konkret AZA qurumdan bildirilib. Məlumata görə, gediş haqqı standart yerlər üçün 10 manatdan 20 manata, biznes yerlər üçün isə 25 manatdan 33 manata çatdırılıb. Gediş haqları beynəlxalq məsləhətçi şirkətlərin adinin maliyyə dayanıqlığının təmin edilməsinə dair tövsiyələrinə uyğun olaraq dəyişdirilib. Bundan sonra əldə olunan gəlir artsa da yeni tariflər hesabına xərcin yalnız bir qismini ödəmək mümkündür. Bugün adi sərnişin daşımalarında yaranan zərəri yüklərin daşınması hesabına əldə etdiyi gəlirlərlə qarşılayır deyə səhmdar cəmiyyəti bəyan edib. Sizlərə Astara və Lerik dağlarında yüzlərlə dağ çiçəyinə yetişdirilən 100% təbii arıcı vidadinin balını təklif edirik. Ekrandakı nömrə ilə əlaqə saxlayaraq şəfa mənbəyi olan baldan əldə edə bilərsiniz.